Qarabağ müharibəsi Respublikamızın ərazi bütövlüyünün pozulmasına, minlərlə hərbiçi və mülki vətəndaşın həyatının itirilməsinə, şikəst olmasına, 1 milyondan çox insanın doğma yurdundan didərgin düşməsinə, maddi və mənəvi sərvətlərimizin görünməmiş vəhşiliklə talan edilməsinə səbəb olub. Bu münaqişədə Respublikamızın bütün bölgələrindən olan igid oğullarımız vətən torpağının bütövlüyü uğrunda qəhrəmanlıq göstərərək müqəddəs amal uğrunda şəhidlik zirvəsinə uçurdu. ...2016-cı il mart ayının 31-i axşamdan başlayaraq erməni silahlı birləşmələri cəbhə xəttinin müxtəlif istiqamətlərində təxribatlar törətməklə iç yüzlərini bir daha göstərdilər. Lakin bu dəfə onların bütün təxribat və hücum cəhdlərinin qarşısı alındı və düşmən geriyə oturduldu. Bir neçə strateji yüksəklik və məntəqə ordumuz tərəfindən azad edildi. Bununla da zaman-zaman havadarlarına güvənib arxayınlaşan ermənilər Azərbaycan ordusunun gücünü gördü. Təəssüf ki, həmin döyüşlər zamanı itkilərimiz də oldu. Canını vətəninə fəda edənlərdən ikisi, müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kəşfiyyatçı Nurlan Əsgərli və manqa komandiri Firdovsi Bağırzadə 1-ci Qarabağ döyüşlərində 167 şəhid verən Masallı torpağındandı. Nurlan Bayramoğlu Əsgərli 1995-ci il dekabrın 3-də Masallı rayonunun Kalinovka kəndində anadan olub. Şəhid Seyran Hacıyev adına Kalinovka kənd orta məktəbində təhsil alan Nurlan 2014-cü ilin yanvar ayında həqiqi hərbi xidmətə çağırılıb. Biz Nurlanla 6-cı sinifdən eyni parta arxasında əyləşmişik. Həmişə mənim yadımda da çox sakit oturardı, dinib danışmazdı. Amma hər dəfə elə bil xəyallara dalardı, nəsə fikirləşərdi, daim dalğın olardı. Nurlan yadımdadır, hərbi hazırlıq dərslərinə daha çox maraq göstərərdi. Müəllimdən silahın quruluşunu və yaxud tank haqqında məlumat almağa çalışırdı. Və hətta bir dəfə yadımdadır, hamı nədənsə danışar, hansısa məharətindən danışardı. Nurlan isə haradasa silah atmağa öyrənmişdi. Deyəsən, uşaqlarla birlikdə harasa silah atmağa getmişdilər və yaxud o tüfəncindən istifadə etmişdilər deyə həmişə dayanmadan təkrar bu məharətindən danışardı. O, 2015-ci ilin aprel ayında həqiqi hərbi xidmətini başa vurduqdan sonra könüllü olaraq xüsusi təyinatlı qüvvələrin kəşfiyyatçı kursuna daxil olub. 2015-ci ilin iyul ayında həmin kursu bitirərək en saylı hərbi hissədə kəşfiyyatçı kimi xidmətini davam etdirib. Mən Əsgərli Masallı Kalinovka kəndində. Orada mənə tanıyan atama, anama və qardaşıma salam deyirəm. Uşaqlıqdan hərbiyə həvəsi vardı. Mən Qarabağda döyüşdə yaralanıb gələndə o deyərdi, əmi, mən gedəcəm, mən böyüyəndə gedəcəm, sənin qısa su alacam. Böyük oğlum ondan qabaq elə bir işləyirdi. Bu da əskərdə də həmin vəzifədə olub. Yaxşı, cəsarətli olduğuna görə, idmanı sevdiyinə görə, vətən sevdiyinə görə özü də elə burada
Burada olan dövründə də elə idmanla məşğul olub. Sonra belə olur ki, elə orada əsgəridə də elə həmin bölmədə olub. Elə orada da əsgəri qurtarmamışdan gedib oxuyub. Qoçaqlığı ilə, igidliyi ilə ən çox belə deyək, bizdə qabaqda gedən uşaqlardan biri olub həmişə. Kəşfiyyatçılar üçün mübarizə heç vaxt bitmir. Onlar həmişə ön xəttdə olur. Əks tərəfin bütün hərəkətlərini müşahidə edirlər. Hələ kəşfiyyat kursunda oxuyarkən Nurlan öz bacarığı, dözümü, iradəsi ilə digər yoldaşlarından seçilirdi. O, müntəzəm olaraq idmanla məşğul olur, fiziki və psixoloji cəhətdən güclü olmağa çalışırdı. Xidmət etdiyi hərbi hissənin kəşfiyyat bölüyünün düşərgəsində təlimlər zamanı Nurlan tam silahlanmış şəkildə maskalanaraq süni yaradılan maneələr zolağını dəf edər, qarşıda yerləşən düşmən mövqeyini ələ keçirmə əməliyyatını uğurla yerinə yetirərdi. İşğal olunmuş torpaqlarımızın azad olunması arzusu ilə yaşayan Nurlanda böyük vətən sevgisi, ruh yüksəkliyi var. Fəxr edirəm övladımla, yəni bir elə göstərdiyi şücaətə görə, yəni mərdliyə görə, vətənpərvər olduğuna görə, elə hər ikisi də vətənə çox bağlı olublar. Belə həmişə xoş girdi vətəni. Deyirdi, onun söz var idi, anasına deyərdi, vətəni sevməyən anasını sevməz. Axırıncı dəfə elə bir yanvarın 13-də o buradan gedib, elə bir Göytəbədən elə bir buradan hər bir hissədən gedib. Yəni onlar təlimə getmişlər. Yəni belə oldu ki, həmin dövrdə aprel hadisələri baş verdi. Aprelin ikisi idi, zəng elədi, dedim ama zəng eləmişəm, biraz o bilirdi, xəstələnmişəm, belə səsini eşitməyəndə ya narahat olanda pis olurdum. Dedi, narahat olma, birdən sənə deməyim budur ki, birdən telefonu söndürsək, zəng eləyərsən, zəng çatmaz. Sənə bir şey olsa özümü bağışlamaram. Ancaq bunu da bil ki, haçan lazım olan vaxtda özüm zəng eləyəcəm. Mən ona elə deyəndə dedim, anan sənə qurban olsun. Dedi, Allah eləməsin, mən sənə qurban olum, ana elə demə. Dedim, yox, analar balaya qurban olar, bala anaya yox. Dedim, amma o sözü demə, anasını istəməyən vətənini də istəməz. Ancaq bir dənə arzum var, qardaşıma layiqli qardaş olaydı. Qardaşım burada hörmət qazanıb, necə lazımdır. Dedim, Allah sizinlə olsun, mən sizinlə fəxr edirəm. Həqiqi fəxr edirəm mən övladlarımla. Onun bir sözü var idi, deyirdi, igid oğul hürən it yox, susqun canavar olar. Aprel döyüşlərinin ilk günündən Nurlan qardaşı intiqamla və döyüş dostları ilə birlikdə Tərtər Goranboy istiqamətində torpaqlarımızın düşməndən təmizlənməsi əməliyyatında yaxından iştirak elədi. Həmin gün döyüşçülərimizin qələbə əzmindən qorxuya düşən düşmən əsgərləri səngərləri atıb geri qaçırdılar. Aprelin 3-də daha 2 yüksəklik düşməndən azad olundu. Aprelin 4-ü səhərə yaxın ermənilər yenidən əks hücuma keçdi. Əvvəlcə onlar iri çaplı silahlardan istifadə edirdilər. Sonra isə düşmən 2 tankı Nurlan və onun döyüş dostlarının olduğu mövqeyə çıxarmaq istədilər. Hər 2 tank dərhal yerindəcə susturuldu. Çaşbaş qalan ermənilər artıq hara gəldi güllə yağdırırdı. Bu zaman Talış kəndi ətrafındakı yüksəklikdə olan Nurlanın yaxınlığına düşən artilleriya mərmisi onun vətən eşqi ilə döyünən ürəyini susturdu. Yaxınlığında olan xüsusi təyinatlıların gizri, qardaşı İntiqam əsgərli, Nurlanı və digər yaralıları ön xəttdən uzaqlaşdırdı. Nurlan hər zaman yadımdadır ki, belə bir söz deyirdi. Deyirdi ki, işğal olunmuş torpaqlarımız uğrunda hər birimiz mübarizə aparmalıyıq. Çünki əgər mən kənarda çəkilib dursam, digərləri kənara çəkilsə, bəs onda işğal altında olan torpaqlarımızı düşməndən kim xilas edə biləcək?
Ancaq deyirdim, ana, mən arzuladığım yerdəyim, heç narahat olmayım. Bir də deyirdi, heç vaxt ağlama. Vətən sağ olsun. Bir də bu kəlməsi, hər kəlmə, haçan danışırdısa mənə bunu deyirdi. Mama, sən deyir, başı dik tut. Ona görə dik tut ki, sənin biz kimi övladların var. Bizi sən yetişdirdin. Bu şəhidlər bizim başımızı ucaltdı. Bu şəhid Nurlan Əskərili və onun timsalında olan bizim 6 şəhidimiz kəndimizi Azərbaycanda ucaltdı. Allah bunları rəhmət eləsin, istəyənlərinə Allah səbri versin, Allah bir daha bizim torpağımıza şəhid qanı tökdürməsin. Sinif yoldaşımın şəhid olduğunu eşidəndə hərbi xidmətdə idim. Çox pis oldu. Artıq mən gələndə dəfn olunmuşdu. Mən özüm də yəni o vəziyyətdə olmuşam. Mən özüm də o şəraiti görmüşəm. Baş istehkamçı, qara kəmər sahibi Nurlan Əskərli ölümündən sonra hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalla təltif olunub. Kalinovka kəndinin mərkəzi küçələrindən biri bugün onun adını daşıyır. Şəhidsiz millət, millət deyil. Şəhidsiz vətən, vətən deyil. Biz müəllimlər onunla fəxr edirik. Fəxr edirik ki, belə bir oğul baba çatdırmışıq. Fəxr edirik ki, bizim Nurlan məhz dövlətimiz, dövlətçiliyimiz, vətənimizin bütövlüyü uğrunda mübarizə apardı, şəhid oldu. Yadımdadır o paradda bizim aldığımız raketdə, tanklar raket keçəndə ermənilər deyirmişlər ki, Azərbaycan bunu alıb göstərməsin. Yəni mənim belə yadım var, silah sursatım var. Amma sonra onlar gördülər ki, bunlar bu silah sursat göstərməsin deyil, erməni faşizmin üzərində qələbə salmaq üçün lazım imiş. Və öz deməli bəhrəsini də verdi bu döyüşlərdən, həmin aldığımız silahlar. Hələ o silahların mən deyərdim ki, bir cüz hissəsi istifadə olundu. Çox hissəsi isə yəni onlar heç göstərilmədi. Və nəticədə Azərbaycan ordusu çox parlaq bir deməli qələbə qazandı. Bizim şagirdimiz Nurlan Əskərliyində xidmətləri var. Allah ona rəhmət eləsin. Mən də həmişə arzu eləmişəm ki, oğlum döyüşə getsin, məsələn, mənim yolumu davam elətdirsin. Mən özüm yarımçıq qoymuşam, məsələn də yaralanmışam, 2-ci qrup Qarabağ əliyəm və övladım mənim yolumu davam elətdirsin. Vətənimiz üçün, hamımız üçün vətəndir. Canımız da qurbandır vətənə. Arzusu idi onun vətən yolunda, yəni şəhid olmağı da. Çünki o siftədən özün bayrağa özün bükərdi. Deyirlər, sükutun dili lal, gözü kör olur. Nə vaxtı ki, Nurlanın bu balaca otağına səssizlik hakim kəsilib. Nə vaxtı ki, Nurlanın ürəyinin oduna isinmir bu otaq.
Haçanlı ki Nurlanın ayaq səsləri eşidilmir buralardan. İndi Nurlan cansız şəkildən boylanır otağındakı əşyalarına. Ancaq əlinə əlcəklərinə çatır, nə də səliqə ilə düzülmüş pal-paltarına. Aprel döyüşlərində Nurlanın bir həmyerlisi də qəhrəmanlar sırasına qoşuldu. Torpaqlarımızın müdafiəsi uğrunda şəhid olan bu igid oğul Firdovsi Əlişoğlu Bağırzadədir. Firdovsi 1996-cı il sentyabrın 1-də Yardımlı rayonunun Bərcan kəndində dünyaya göz açıb. 2000-ci ildə atası Əliş kişi işi ilə əlaqədar ailəvi olaraq Quba rayonunun Barlı kəndinə köçüb. Bir müddətdən sonra ata xəstələndiyi üçün ailə yenidən doğma kəndlərinə qayıdır və Firdovsi həmin kəndin tam orta məktəbində təhsil alır. 2004-cü ildə uzun sürən xəstəlikdən sonra atası vəfat eləyir. Həmin vaxt Firdovsi anası və kiçik bacısı ilə birlikdə Masallı rayonunun Güllütəpə kəndinə babasının evinə pənah gətirir. Uşaqlar körpədir, yenə mən işləməliyəm. Onda buradan o qədər işə gedən olmurdu, amma Pirişivdə kartof, çiyələk əkilirdi. O vaxtlar o qədər çiyələk yox idi, kartof əkilmirdi. Getdi, kirayə tutdu, qaldı o kirayalardan. Elə uşaqlar. Bir də qardaşımın balası məndən qalırdı ki, körpüydü, ancaq bu uşaqlardan hayal olsun da biraz. İşlədim, oğlan da 7 yaşa keçəndən sonra 8 yaşın içində idi, bacısının da 6 yaşda. Tək dana aparırdı, bacısını məktəbə gətirirdi, bir işi də məktəbə gedirdi. Amansız fələk burada da onları rahat buraxmır. Anası Sehranənin xəstə olması və bacısının az yaşlı olması səbəbindən o erkən yaşlarından zəhmətə qatlaşaraq ailəsinə çörək qazanmağa başlayır. Uşaqlığımda mənim çox zəhmətkeş uşaq idi. Dayı təhsilini çox yaxşı oxumuşdu. Çox yaxşı, yüksək qiymətlərlə oxumuşdu. Sadəcə olaraq anası xəstə olduğu üçün uşaq özü sahələrdə, kartof, çiyələk sahələrində fəhlə kimi işləyirdi, az yaş olmağına baxmayaraq. Sonra mebel sexlərində işlədi. Daha hərbi xidmətə gedən gününə qədər işlədi. Daha hətta bir epizod da var idi ki, onu biz çox sonra bildik ki, onların qışda odun almağa imkanı olmamışdı. O uşaq öz zəhmətindən qazandığı velosipedini satıb evə odun almışdı. ...2014-cü ilin oktyabr ayında səfərbərlik və hərbi xidmətə çağırış üzrə Masallı rayon şöbəsi tərəfindən hərbi xidmətə çağırılan Firdovsi, anasını və bacısını Allaha əmanət eləyərək canından artıq sevdiyi vətəninə xidmətə yollanır. Xidmət müddətində yüksək döyüş hazırlığına, vətənpərvərliyinə görə manqa komandiri təyin olunur. Uşaq yaşlarından hər cür əzab-əziyyətə qatlaşan, ailəsini, yurdunu,
elini, obasını hər şeydən üstün tutan Firdovsi, torpaqlarımızın yağı düşməndən azad olunması uğrunda canını fəda etməyə hər an hazır idi. Ona görə də mart ayının axırında xidmət müddəti başa çatsa da, hərbi hissədə qalıb aprel döyüşlərində düşmənin Tərtər istiqamətində törətdiyi təxribatın qarşısını alan zaman böyük fədakarlıq göstərdi. Bu döyüşlərdə Firdovsi düşmənin xeyli sayda canlı qüvvəsini sıradan çıxartdı. İgid döyüşçü son damla qanına qədər andına sadiq qaldı. Hələ deyirdi, ana bacımı köçürdüm, evlənərəm. Ana bacımı köçürdüm, evimiz, eşiyimiz yoxdur, evimiz olar, evlənərəm. Vətən qorumaq lazımdır. Özdə bunun vaxtı da qurtarmışdı. Bundan gedənlər hamısı da çoxu gəlmişdi. Nə qədər o cəbhə bölgəsində, bizim orada qaldığımız yerdə qonşu bacada uşaqlar vardı. Allah hamısının canı salamat eləsin. Gedənlərin də, gələnlərin də Allah bundan sonrakılarımızı qorusun. Əmin-amanlıq olsun. Sağ olsun rayon rəhbərliyi çox yüksək qayğı göstərib. Biz öz həyətimizdən ata həyətində onun üçün yer ayırdıq, torpaq sahəsi ayırdıq. Xeyirxah insanlar da sağ olsunlar, xeyriyyətlər. O ev tikirlər, hal-hazırda gördüyünüz tikilən ev şəhidin anası üçün tikilir. Ordumuzun gücü şəxsi heyətin vətənpərvərliyində, qəhrəmanlığında və peşəkarlığındadır. Aprel döyüşlərində düşmənin kəşfiyyat təxribat şəhdlərinin qarşısının alınması, onun xeyli sayda itkilərə məruz qalması, mənəvi-psixoloji vəziyyətinin sarsıdılması və müqavimətinin sındırılması ilə Ermənistanın hərbi kriminal rejimi silahlı qüvvələrimizin gücünü və qüdrətini hiss elədi. Bununla da düşmənin əməliyyat və fəaliyyət imkanlarının məhdudlaşdırılmasının birinci mərhələsi uğurla başa çatdırıldı. Bugün əminliklə deyə bilərik ki, ordumuz bütün cəbhə boyu əməliyyat şəraitinə nəzarət etməklə tam hərbi üstünlüyə yiyələnib.